Müğənni Şəbnəm Tovuzlunun qızının hə mərasimi olub. O bu barədə Instagram hesabının hekayə bölməsində izləyiciləri ilə video paylaşıb. Videodan aydın olub ki, Şəbnəm Tovuzlu qızının hə mərasiminə hazırlaşır. Biz də həmin videonu sizlərə təqdim edirik. Buyurun, izləyin. Hələk oldu sizin. Allah mübarək eləsin. Allah mübarək, xoşbəxt olsun. Ayta çək qismət olsun. Amin. Baxış xalanın oğluna qismət olsun. Gülün oğlanlarına qismət olsun. Əliyə qismət. Əlin belə qonçasını düzəldək. Amin. Nənələr oynayır. Mənə çatmır hələ. Nənələr oynayır.